görə bu mərhələ artıq yeni bir fazaya keçid üçün o bəhanə axtarır. Rusiyada inflyasiya idarə olunmaz vəziyyətdədir. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Azərbaycan Demokratik Rifah Partiyasının sədri Qubad İbadoğlu deyib. Partiya sədri hazırda Rusiyada narazılıq doğuran məqamların əsgərlərin Ukraynada ölməsi ilə yanaşı, həm də müxtəlif sahələrdə yüksək qiymət artımı ilə əlaqədar olduğunu bildirib. Yəni, Rus ordusunun hal-hazırda çox ciddi orada təhsil problemləri var və bilirsiniz ki, həm yanacaqla təhsilat, ərzaqla təhsilat, eyni zamanda texnika ilə təhsilat, silahla təhsilat, sursatla təhsilat istiqamətində davamlı Rus ordusunun həm də canlı qüvvə ilə təhsilatına ehtiyac var. Bunları təmin etmək gücü o qədər də yüksəkdir və hər gün o azalır. Yəni, əslində, müharibənin uzanması, demək istəyirəm ki, Putinin ziyanınadır. Putinin hesablamalarının getdikcə daha az özünü doğrultmasının göstəricisi də ona görə bu mərhələ artıq yeni bir fazaya keçid üçün o bəhanə axtarır. Bəzən görürsünüz ki, mən özüm sosial şəbəkələrdə tez-tez rast gəldim. Deyirlər ki, Qərb niyə qarışmır, niyə NATO qoşunları Ukraynaya yeridilmir, niyə NATO canlı qüvvə vermir, niyə NATO Ukraynanın hava məkanını qorumur. Yəni, belə söhbətlər çox aparlar. Əslində, mən sizə deyim ki, bu elə Rusiyanın istədiyi bir şeydir. Rusiya indiki halda istəyir ki, müharibə yeni fazada Rusiya və NATO müharibəsinə çevrilsin. Çünki Putinin itirdiyi və yaxud sadaladığım hərbi məsələlər dedik ki, canlı qüvvə deyil. Putin həm də daxildə özünün ictimai rəydə belə deyək ki, reytingini itirir. Çünki daxildə nə isə izah eləmək lazımdır ki, nədən bu müharibə bu qədər davam eləməlidir. Hələ indi-indi bilirsiniz ki, Rusiya şəhərlərinə ayrı-ayrı Rusiya daxilindəki respublikalara cənazələr gəlir və xalq daha çox inanır ki, həqiqətən burada itkilər də var və getdikcə bunun da miqyası böyüdükcə, yəqin ki, müəyyən mənada narazılıq da artacaq. Narazılıq artıran başqa bir məqam ondan ibarətdir ki, daxildə kəskin qiymət bahalaşması müşahidə olunur. Sürədə texnoloji malları, məişət texnikasının, elektronikanın, santexnikanın və digər belə tikinti materiallarının qiymətləri son 10 gündə hər olsa bir 2 dəfə artıbdır. Ərzaq mallarında indi az da olsa qıtlıq var, düzdə ərzaq təminatında elə bir ciddi problemləri yoxdur. Bu baxımdan narahatlıqlar yaşanmır, amma qiymət bahalaşır. Söhbət təminatdan getmir, ərzaqın da qiyməti bahalaşır və eyni zamanda texnoloji məhsulların da qiyməti bahalaşır və iqtisadiyyatın o qanuna uyğun olaraq bazarların qarışıqlı fəaliyyəti əsasında bir qiymət bahalaşması, digər qiymət bahalaşmasını stimullaşdırır. Ölkədə inflyasiya idarə olunmaz səviyyə gəlib çatır. Hətta mən deyim ki, yaxın zamanlarda hiperinflyasiya da gözlənilir.